Mən məni dinləyən adamların hamısını çox sevirəm. Ona görə bu qiymətli hesab elədiyim sözləri bu günlərdə onlarla bölüşürəm. Mən hətta məni sevməyənləri də sevməyə çalışıram. Hətta indi mənə qulaq asıb sözümdə nöqsan axtaranlar var, ki, sonra klip düzəltsinlər, onları da çox istəyirəm. Onları da sevirəm. Və mən ancaq sevgidən bu sözləri çalışıram, danışım. Həmişə də dua eləyirəm. Demirəm ki, burada dünyanı mən düzəldirəm. Bəzi adam var ki, işinə o qədər qərq olur, elə bilir ki, elə budur da, dünyanın mərkəzi budur. Mən o iddiada deyiləm, amma hesab eləyirəm ki, bu sözlər başa düşülsə, çatdırılsa, yaşansa, çox böyük dəyişikliklər olar. Söz təsirsiz ötüşmür. Sözün təsiri çox olur insanlara.